Respublikanın hər yerində 15 iyun Milli Qurtuluş Günü münasibətilə tədbirlər keçirilir. Elə Salyanda da bu münasibətlə geniş tədbir keçirilib. Tədbir çərçivəsində ilk olaraq Salyan şəhərinin mərkəzində ucaldılan Ulu Öndər Heydər Əliyevin abidəsi ziyarət olunub. Ziyarətdə rayon icra hakimiyyətinin rəsmiləri, hüquq mühafizə orqanlarının, idarə, müəssisə və təşkilatların rəhbərləri, həmçinin rayon ictimaiyyəti iştirak edib. Ziyarət iştirakçıları abidə önünə gül çiçək dəstələri düzüb, ümumilli liderə ehtiramlarını bildiriblər. Məhz ümumilli liderimizin sayəsində bugünkü Azərbaycan var olub. Onun sayəsində Azərbaycan dünyaya inteqrasiya edib. Nə qədər Azərbaycan var, Azərbaycan xalqı var, ümumilli liderimiz Heydər Əliyev ideyaları yaşayacaqdır. Bu tarixin içində yaşayan adam kimi mən qeyd eləməliyəm ki, o dövrdə nə qədər böyük bir insana, Heydər Əliyev kimi şəxsiyyətə ehtiyac olduğunu əlbəttə çox adam duyurdu. Artıq bu günləri biz nəinki stabillik və inkişafa nail olmuşuq. Hətta Qarabağ torpağını azad eləmişik. Onun nəsihətlərini, vəsiyyətlərini yerinə yetirmişik. Sonra Heydər Əliyev mərkəzində tədbirin ikinci hissəsi başlayıb. İlk olaraq Ulu Öndərə həsr olunan video çarx təqdim edilib. Çıxış edən Salyan rayon icra hakimiyyətinin başçısı Sevindik Ətəmov bildirib ki, Milli Qurtuluş Günü Azərbaycanın müstəqillik tarixinin ən şərəfli səhifələrindən biridir. Bu tarixin ölkəmizin dünya birliyinə inteqrasiyası, beynəlxalq aləmdə layiqli yer tutması ilə nəticələndiyini vurğulayan Natiq, bugün Heydər Əliyevin bizə miras qoyduğu müstəqil Azərbaycanın zəfər tarixi, milli ordumuz, xalq və prezident İlham Əliyevin birliyindən də söz açıb. Digər çıxış edənlər Ulu Öndərin Azərbaycan xalqının tarixində əvəzsiz xidmətlərindən bəhs ediblər. Qeyd olunub ki, bugün əsası ümumilli lider Heydər Əliyev tərəfindən qoyulan müdrik siyasətin respublikamızda bütün sahələri əhatə edən inkişafı, beynəlxalq arenada qazanılan yüksək nailiyyətlər, hazırda Ulu Öndərin siyasi kursunun ən layiqli davamçısı prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Heydər Əliyevin şah əsəri olan müasir müstəqil Azərbaycan, prezident İlham Əliyevin qətiyyətli idarəçiliyi, beynəlxalq siyasi nüfuzu, dövlətimizin başçısına ümumxalq məhəbbəti sayəsində daha da böyük uğurlara, yeni-yeni zirvələrə doğru inamla addımlayır. Əyyub Türkay, Kürçaylı Məmmədov, Salyan.